Sağ dostlar. Bugün biz bu arada Pirduşi temanın, Pirduşi mövzunun devamını eləyirik. Yenə də mən başlamasına qalq, üzr istəyim ki, başlamayam Azərbaycan dilimə görə, biraz çətin danışam Azərbaycan dilində. Atvoruşda çox Azərbaycanda yaşamamışam və öz dilimin üstündə cəhd edəyim ki, yavaş edicimi düzəldim. Amma anyway, bugün biz dropshipping temasından danışacağız. Dropshipping nədir ki, biz proşlas Amazon'dan, eBay'dan və Etsy'dən danışmışdıq. Orada biz danışırdıq ki, siz fiziki produktunu yollaya bilərsiniz başqa adama, başqa müştəriyə sata bilərsiniz elə görə. Özünüzü satıb sonra poçtdan göndərə bilərsiniz. Necə eləyə bilərsiniz ki, sizin özünüzün yəni produktunuz olmadan bunu birbaşa başlaya bilərsiniz və öz stokunuz da, yəni anbarınız olmadan, produktları saxlamadan, hardasa özünüz birbaşa paketləyib göndərmədən necə bunu reallaşdıra bilərsiniz, yəni necə çevirə bilərsiniz, ondan da açacaq. Söz devam edin, Paul. Devam edin, okey. Deməli, bir də qısaca üzərindən keçirik ki, dropshipping odur ki, bax, normalda biznes necə olur? Yəni, deyək, mal satırsınız. Normalda gedirsiniz siz, ya istehsalçı var, deyək ki, istehsalçı malı istehsal eləyir, okey. Çox vaxt olur ki, özü həm də birbaşa, belə vaxtlar olur ki, birbaşa bu satan adamlara, mağazinlərə özü dastafq eləyir, yəni onlara satmış olur, distribusiya eləyir, distributorluq eləyir, üzrünüzü məni. İkinci hal odur ki, deyək, istehsalçıdan müxtəlif topdan satanlar olur, topdancılar deyək. Onlar onlardan alırlar, müxtəlif istehsalçılardan alırlar, malları yığırlar bir yerə və onlar topdan qiymətə, yəni üzərinə azca bir pul qoymaqla, istehsal qiymətinin üzərinə azca pul qoymaqla onlar satırlar deyək mağazalara və digər, yəni birbaşa artıq müştərilərə, son müştərilərə satan adamlara satmış olurlar. Həmin bu toptancılardakı töz toptancılardan bu adi mağazalar alırlar, onlar da üzərinə pul qoyurlar və müştəriyə satırlar. Yəni bir neçə belə prosesdən getmiş olur, düzdür. İndi deyək ki, biz onlayn satmaq istəyirik, istəyir eBay-də olsun, istəyir Amazon-da olsun, istəyir öz saytımız üzərindən olsun və yaxud da Shopify olsun, başqa alacaqların hamısını və s. Deməli, belə bir təzə model var, hansı ki, son 10 illərdə bu formalaşıb. Nədir? Deməli, bu topdan satanlar ya da ki, istehsalçılar. Bunlar ikisi də yəni, eyni modeli tətbiq şey eləyə bilərlər, reallaşdıra bilərlər. Bunlar eyni illər. Bunlar elə bir ki, normalda deyək, məsələn, siz gedib bir konteyner mal almalısınızsa və yaxud da yəni, çox tonlarla deyək, ya da böyük miqdarda müəyyən bir mal almalısınızsa ki, topdan qiymətə. Bunun əvəzinə bunlar belə bir firmə təklif edirlər ki, siz malı birbaşa əvvəlcədən almamış olursunuz. Siz öz saytınızı qurursunuz və yaxud da profilinizi açırsınız eBay-də və s. başqa yerlərdə və malı satırsınız. Malı satdıqdan sonra siz həmin o sifarişləri toplu şəkildə göndərirsiniz o topdan satana və yaxud da ki, istehsalçının özünə, bunlara dropshipper deyirlər. Bunlar da elə bil ki, topdan qiyməti deyək ki, 1 mana 1 manata başa gəlirdisə, bunlar 1 manatı üzərinə əlavə müəyyən qədər cüzi bir miqdar gəlirlər ki, bu əlavə işçiləri zadı orada ki, onların pullarını versinlər. Sizin malınızı paketləyir birbaşa sizin adınızdan, öz adlarından yox, sizin adınızdan göndərir müştəriyə. Yəni, beləcə siz ambarda heç bir malı saxlamırsınız, əvvəlcədən heç bir malı almırsınız, əlinizdə qalmaq malını əlinizdə qalmaq məsələsi olmur və ancaq sifarişləri onlara göndərirsiniz. Onlar da necə ki, topdan satırdılar. Topdan satmaq əvəzinə topdan, deyək ki, sifariş almış olurlar. Yəni, sizin kimi yüzlərlə belə mağazalarla son, yəni bu satış eləyənlərlə işləmiş olurlar və nəticədə həmin o malları tək-tək göndərirlər müştəriyə və həmin o tək-tək göndərmək üçün olan paketləməkdir, bunları belə deyək də stoklamaqdır, yəni və s. bunların xərcləri üçün normal çox cüzi miqdarda üzərinə pul gəlmiş olurlar şey produktun, yəni malın qiymətinin. Elə vaxtda da olur ki, bunlar məsələn aylıq daşı abunə xidməti ya abunə haqqı alırlar belə deyək, onların işləmək üçün və s. Belə bir sistem mövcuddur. Bu sistemi necə reallaşdırmaq olar? İndi biz ondan danışacağıq. Bir də mən söz alıb əliyim Fuadın dediyinə. Əgər sizə o dropshipping biz dediyimiz kimi birazcə çətin məsələ kimi gəldisə, belə baxın da, dropshipping saytlara belə baxın. Pristav ki, yəni siz hansısa neizvestnəy sayta girdiniz, məşhur olmayan sayta bir dənə girdiniz, onlar da topdan satan saytlardır, ona görə də onlar dropshipperlər adlanır və siz görürsünüz orada bir dənə sırqadır, sırqanın qiyməti 7 dollardır. Öz aptabo qiymətidir. Və siz də o qiymət, o sırqanı istəyirsiniz özünüz üstünə pul qoyub satmaq. Baxırsınız ki, eBay-də, necə mən bəxt bir videomda demişdim, videomuzda demişdim, sold listings-ə baxırsınız, belə tipdə sırqalar neçə satılır? Deyək ki, görürsünüz ki, hə, belə tipdə sırqalar satılır 14 dollara və yaxud da 16-15 dollara.
bu yerdə də mənə aldı ki, siz də belə tipdə sırqıyı alsanız, deyək ki, 15 dollara sata bilərsiniz eBay-də. Və siz onu oradan alırsınız və yaxud da oradan almırsınız, da var istəyirsiniz topdan satanın, dropshipperindən ki, bunu birbaşa yollayın bu adama, müştəriyə və onlar da onu birbaşa yollayırlar, sizə də üstündə 7 dollara əlavə qalır. Belə. Yəni bu belə bir sadə misalla indi bunu başlayanda çox sağ olursan. Yəni rəqəmlərlə başlayanda artıq başa düşdünüz. Yəni yenə fərq odur ki, topdan almaq əvəzinə özünüz topdan alıb anbarda saxlayıb özünüz göndərmək əvəzinə həmin funksiyanı elə topdan satan özü yerinə yetirir sizin əvəzinizə. Belə deyək və əlavə bir ödəniş almış olur bunun üçün. Və bu da rahat biznes başlamağa və riskləri azaltmağa kömək eləmiş olur. Yenə də buna da əlavə eləyim. Dropshipper-də dropshipping ait çoxlu videolar var internetdə, YouTube-da, Google-da. Konkretən göstərir bu proses necə işləyir, necə başlayır, necə keçir müştəriyə. Yəni ki, sizə bu biraz belə fikirləşdiniz ki, biz həbəsə orada müştəriyə necə keçir. Onun hamısını hissə-hissə, siz yazsanız, search-də axtarsanız, hamısını bunu suallara cavablar tapa bilərsiniz. Amma konkretən çoxusunun informasiyası belə dostupnudur rus dilində və yaxud da ingilis dilində. Ona görə sizin o dillərdə bəlkə anlayışınız olmalıdır, bəlkə də türk dilində də anlayışınız olmalıdır. Biraz bu dillər bilməlisiniz ki, o elə informasiyaları axtarıb tapa bilərsiniz. Əgər siz bu dillər bilmirsinizsə və fikirləşirsinizsə, dropshipping haqqında siz heç bir informasiya tapa bilməzsiniz, onda heç bu video burada da dayandırın, baxmayın bu videoya. Düzdür. Tolika onda eləyin ki, siz bilirsiniz ki, hə, potensial nə sizin gücünüz çatar bunu eləməyə və siz baxırsınız bunu başa salmağımızla da sonra bilirsiniz ki, vaxt gelib belə informasiyaları axtarıb, arayış eləyib də özünüzü daha çox öyrəndir, ondan sonra bunu prosesi salıb işlədə bilərsiniz. Çox-çox düzgün bir nöqtəni qeyd elədir Ruslan. Bu doğrudan da çox vacibdir. Müəyyən bir səviyyədə biliyimiz olmalıdır yəni bunun üçün. Əgər yoxdursa, boş-boş vaxt bizi itirməyin yəni bu videoya baxmaqdan. Əvvəlcədən sizə məsləhət görürük. Müəyyən qədər biliyimiz olmalıdır. Bir satış yəni şeylərimiz olmalıdır. Marketinqdən biraz bilməlisiniz, internetlə yaxşı şeylə bilməlisiniz. Yəni elə olmalıdır ki, siz hər şey sıfırdan, əlbəttə o da mümkündür. Yəni tamamilə sıfırdan başlayıb öyrənə bilərsiniz. Amma yəni sizə əgər gözləyirsinizsə ki, bu video qutana kimi oturub, nə bilim, o cürbəcür yollar var, nə bilim, internetdə yayğın, nə bilim, deyirlər ki, burada başladın, sabah bir günə filan qədər qazandın, nə bilim, neynədin, belə elə hansı ki, mən onlara boş şeylər kimi baxıram əksəriyyətmə. O cür şeylərdən deyil bu, yəni bu əməli başlı biznesdən, işdən söhbət gedir burada. Ona görə də, əgər siz bunu eləməyəcəksinizsə, boş-boş vaxtınızı itirməyinizin də mənası yoxdur. Video boyu nələrdən danışacaq? Video boyu danışacaq, deməli, bu dropshipperləri necə tapırlar? Əgər hansısa toptancılar dropshipper deyilsə, onları necə dropshipperə çevirmək olar? Yəni ki, razılaşmaq olar. Sonra bir neçə platformadan danışacaq, hansı ki, sizin üçün asanlaşdırır. Və bir də ki, şeydir, hə, Kitaydan bu AliExpress və s. orada olan, yəni o saytlarda olan dropshipperlərdən və həmçinin də fulfillment şirkətlərindən, AliExpress-dən savayən, yəni fulfillment şirkətlərindən danışmış olacaq. Vasitəsən başda denən elə, sən dropshippingləri necə tapırdın özün öz proseslərində işləyəndə və başda danışan o haqda? Okey, dropshipperlərin tapılması barədə onu qeyd edeyim ki, birinci növbədə ki, çox topdan satıcı hələ də bu sistemdən məlumatlı deyil. Ümumiyyətlə, topdan satan şirkətlərin əksəriyyəti onlar onlayn, yəni belə digital şeydən, sahədən o qədər də məlumatlı, yəni belə deyək də, çox da təcrübəli deyirlər, məlumatlı deyirlər, onların işləri ancaq belə deyə istehsalla məşğul olmaq ya da ki, əgər topdan satış şirkətidirsə belə, onlar çox vaxtı belə deyə onlayn sahədə belə də bilikli olmurlar deyənə dropshipperlər çevirməyiblər özlərini. Ona görə dropshipperlər azdır. Deməli, nə edin? Birinci növbədə mən sizə deyim ki, ən sadə yolu təbii ki, Google-da axtarmaqdır ki, dropshipper. Hansısa produktu istəyirsinizsə, produktun adını yazırsınız və deyirsiniz ki, məsələn üçün, deyək ki, saat olsun da, dropshipper for watches, yəni saatlar üçün olan dropshipperlər məsələn üçün. Mən burada ən əsas məqamlar odur ki, bax, sizə görəcəksiniz orada çoxlu reklamlar çıxacaq, reklamlardan əlavə ilk onluqda görəcəksiniz ki, belə çox adamı cəlb edən sözlərlə yazıblar, cəliblər. Mən sizə şəxsi təcrübəmdən deyirəm, mən şəxsi təcrübəmdə bir qırağı qoyum, deyim ki, yəni bu barədə bir çox blog postları da oxuya bilərsiniz, görəcəksiniz. İlk onluqda çıxan şeylərə biraz şübhə ilə yanaşın.
dropshipperlər bayaq qeyd elədiyim kimi onlayn olar o qədər də şey olmurlar deyənə, yəni onların onlayn sahəsi olmurlar şeydir, belə deyək, təcrübəli deyillər deyənə o sahədə. Ona görə onlar Google-da ana səhifəyə düşməklərinə çox da fikir vermirlər, SEO eləmirlər, yəni Search Engine Optimization eləmirlər. Ona görə də ola bilər ki, siz daha 7-ci səhifədə, 10-cu səhifədə, nə bilim, 20-ci səhifədə belə hansısa bir dropshipper tapa biləsiniz. İkinci məsələ odur ki, saytına girəndə, bax, mən sizə bu barədə tapşırım ki, dropshipperlərin saytları çox vaxt çox pis gündə olurlar. Yəni, pis gündə sayt görəndə fikirləşməyin ki, ay, yox, yox, bu yəni, ya yaxşı deyil də, yəni ki, yəqin bunların malının keyfiyyəti necə olacaq. Yox, eləncəyə fikirləşməyin, çünki bunlar çoxsa geridə qalmış olurlar və yəni ki, bilmirlər də, yəni ki, necə şey eləsinlər. İşləri daha çox, yəni bu prosesingdir də, malları deyək ki, istehsal eləyib ya alıb satmaq və s. Ona görə də buna fikir, belə şeylərə fikir vermirlər. Deməli, ilk onluqdakilərə şübhə ilə yanaşırsınız, reklamlara da baxsız baxın. Təbii ki, hamısına baxsız olar, bir 400 eləsi var ki, ilk onluqda olan da yaxşıdır. Amma bir məsələ var da, siz ilk onluqda o tapdıqlarınızı hamı ilk onluqda tapır deyənə. Normalda eyni dropshipperin, yəni bir dropshipperin dəhşət çox satıcıları olur. Hansısa dropshipperlər isə əziyyət çəkirlər satıcı tapmağa. Həmin o əziyyət çəkən şey, çoxlu satıcıları olanlar hansı ki özlərini onlayn cəhətdən çox qabağa apara biliblər, SEO-sunu yaxşı aparıblar və s. Google-da yuxarıda çıxırlar və reklam edirlər və s. Bunlar, deyək ki, bunların satıcıları çoxdur deyəndə həmin o satıcılar arasındakı rəqabət də böyük olur. Eyni malın qiymətini hərə biraz-biraz daha aşağı satır ki, belə deyək, rəqabətdə davamlı olsun və beləcə malın qiyməti düşür minimuma. Burada da satan adamlar istədiyi yəni lazımı qədər qazana bilmir. Yəni ona görə də ki, bizim əsas məqsədimiz dropshipper tapanda bizə sərf eləyən, yaxşı mal satan, keyfiyyətli mal satan, sərf eləyən dropshipperi tapmaq da hansı ki, onu çox adamlar bilmirlər. Yəni, ola bilər ki, eyni malı deyək ki, başqa bir məşhur dropshipper də satmış olur. Sırf bunda buna aid deyil. Yəni, mən hansısa xüsusi mallardan danışmış oluram bu vəziyyətdə. İkinci metod odur ki, Google-dan savayı bir çox platformalar var, hansılar ki, onlar artıq dropshipperlərin çoxsunu yığıblar bir yerə və onların mallarının keyfiyyətini, müştəri xidmətlərinin keyfiyyətini və s. hamısını ölçüblər. Yəni, belə deyək, indiyə qədər uzun müddət ərzində insanların, onlarla işləyən insanların, belə deyək, reviewları nəticəsində, feedbackləri nəticəsində artıq bilirlər. Bu saytlardan mənim istifadə elədiyim bir olub Salehu, Salehu 2 dənə O ilə yazılır. Bir odur, o çox yaxşıdır, onların çox gözəl forumu da var. Həmin forumda hər cürə sual verə bilərsiniz və ümumiyyətlə dəhşət çox suallar da artıq verilib və cavabları var orada. Sonra mənim istifadə elədiyim sırf əsas UK üçün olan esources.co.uk-dir. Esources, yəni the sources, ingiliscə mənbələr, tərcüməsi mənbələr olan esources.co.uk, bundan istifadə eləmişəm. Bir də wholesale brands görəcəksiniz, onun da qiyməti artısı, yəni bu deyil, 350 dollardır ya nə qədərsə, neçəsə şeydir, bir dəfəyə pul verirsən və ömürlük access əldə edirsən həmin onların bazasına, onlar elə bir yığıblar bir yerə. Mən şəxsən onların bazasını bəyənmədim, aldım, sonra da onu qaytarmaq üçün şey elədim ki, çoxdan olur bu məsələ. Çünki yüngüldür qaytarmaq oldu. Bilmirəm, yəni mən də yazdım, qaytardılar. Qaytardılar, okey. Hə, yəni dəti var idi, normaldır. Məncə normaldır, hə, şey qaytardım. Amma ki, o, təbii ki, onu da yoxlayıb, sonra da şey eləyə bilərsiniz, pulunuzu geri istəyə bilərsiniz, o da yəni bir metoddur. Mən onların şeyini bəyənmədim, çünki çox az idi, çox dar idi elə bu arada. Salehu'nun özü, Salehu deyirəm, mən də Salehu arasında. Salehu'nun özündə məsələn çox var idi, dəhşət çox, yəni belə deyək də, bu mənbələr var, hansı ki, wholesale brandsin özündə də var. Yəni ona görə də ki, Salehu məsələn daha sərf eləyib deyə mən deyə bilərəm. Deməli, bunları alıb, Salehu'da ucuzdur, aylıq subscription verirsiniz, bir dəfəli pul vermirsiniz. E-sources-də də belənsiydi. Bu aylıq subscription-ı verirsiniz və bütün onların siyahısını görürsünüz, axtarış eləyə bilirsiniz, tapırsınız malları və görürsünüz kim nə satır. Yəni bu daha qısa yoldur, belə deyər, özünüz tapmaq istəmirsiniz. Üçüncü yoludur ki, siz
AliExpress'ten istifadə edə bilərsiniz. Kitaydan əsasən tapmaq istəyirsiniz. Düz başqa ölkələr də var AliExpress-də. Baxırsınız orada istədiyiniz produktu axtarırsınız, görürsünüz belə ucuz qiymətə satan, orada əsasən birbaş bir-bir satanlar da olur və bütöv şəkildə Alibaba-da olduğu kimi belə deyə topdan satanlar da olmuş olur və qiymətlərini yazırlar. Siz onlara yazırsınız, soruşursunuz qiymətlərini, deyirsiniz ki, məsələn neçəyə satırsınız, onlar sizə cavabı yazır, göndərir ki, məsələn üçün 100-dən alanda bu qiymətə, 1000-dən alanda bu qiymətə, 10.000-dən alanda bu qiymətə və s. belə qiymətləri siz müəyyən edirsiniz. Fuad, başa düşdük ki, AliExpress-də əsas Kitaylar dropshipperlər eləyir, yəni dropshipping eləyir, onlar malları alıb satırlar. Dropshipping-ə provide edirlər. Bəs Kitaydan başqa səncə başqa bir ölkələr var ki, harda onlar dropshipperlər tapaq? Yox, əlbəttə var. Hər ölkədə var. Dil məsələsi var ki, bütün ölkələrdə olanlar hamısı ingilis dilində şey eləmirlər. Məsələn, əgər İspaniyada dəhşət çox yer gəlmişkən dropshipperlər olur. Eləcə də Fransada da kifayət qədər çoxdur. Baxır sahəyə də, baxır produkta. Kitay ən böyüyüdür. Bir də ki, bizə ən yaxın olan Türkiyədə, yəni Türkiyənin özündə dropshipperlər var. Azdır, var, amma internetdə tapmaq olur. Hansılar ki, bunlar xəbərdardırlar. Amma bir məsələ var ki, bayaq da qeyd eləmişdim, dropshipperlərin çoxları bilmirlər. Dropshipperlərin yox, daha doğrusu topdan satanların, toptancıların. Bilmirlər ki, elə metod var, elə? Hə. Bilmirlər ki, elə metod var. Yəni, onları cəlb eləmək mümkündür. Özünüz fikirləşində, dropshipperlər çoxsular aptaboydan satandı. Biz də pristavik deyək, yəni, onlar pastayan onu fiziki metodla satırdılar və onlayn onu heç yaxud fikirləşmirlər, qoysunlar, onlayn satsınlar. Ona görə öyrəşdirlər ki, onların yanına gələcəklər, imalları optimalıqda gələcəklər. Fuad, səncə o dropshipperlər hansı bilmirlər ki, belə metod var, onlar necə olar cəlb eləmək ki, onlar da sənin işləsinlər, necə olar cəlb eləmək olar? Cəlb eləmək üçün, ümumiyyətlə istəyir topdan satan olsun, ya dropshipper olsun, yəni bu metodu tətbiq eləyən olsa fərq eləmir. Hər ikisinin üçün zəng eləyib onlarla danışmaq lazımdır, yoxlamaq lazımdır, onlar başqa necə danışırlar müştəri ilə, yəni potensial müştəri ilə, nə qədər bilgilidirlər və s. Və istəmək lazımdır ki, sizə bir produktunuz adını göndərsin, bu bir məsələ. Hansılar ki, deyək ki, topdan satandır və siz onu cəlb edə bilsəz əgər ki, dropshipper olsun, onda sizin üstünlüyünüz olur ki, tək sizin onun dropshipperi təzə başlayan siz olmuş olursunuz və rəqabətiniz zəif olur hansısa bir produkt üçün. Hə, deyək ki, məsələn, Türk geyimi olan hansısa bir, Türk geyimləri buraxan bir şirkətdir, hansısa bir paltarlar üçün təkcə siz olmuş olursunuz və qiymətdə ilə də güclü rəqabətiniz olmur eyni paltar üçün. Bunun üçün nəyə edirsiniz? Zəng eləyirsiniz, təbii olaraq da zəng eləyirsiniz, başa salırsınız ki, bəs biz, məsələn üçün, deyək ki, bizim bir saytımız var, biz buradan satırıq, həmişə biz bu metodla satırıq. Biz bir toptancılarla işləyirik ki, məsələn, topdan qiyməti sənin malığın deyək ki, 5 manatdır, bizə verir 6 manata, amma ki, biz sifarişi köçürdürük həmin adama, o 1 manat ki, o işçisinin puludur ki, götürsün, paketləsin, birbaşa göndərsin poçtdan bizim müştərimizə və bizim adımızdan. Biz nə qədər belə işləyirik? Bizim və bu adı da var, yəni ki, bu şeyin dropshipping, istəyirsiniz bu barədə sizə göndərim və s. mən normalda belə eləyirəm, yəni ki, hasta bir blog şeyi, məsələn, tapıram ki, bunu izah eləyən yaxşı bir şey, deyirəm ki, və istəyirsiniz bunu e-mailinə sizə göndərərəm, siz özü oxuyarsınız ki, bu necə bir şeydir. Biz bu cür işləyirik və belə satışlarımız var, yer gəlmişkən mütləq deyir ki, satışınız olsun ya da çox olsun, yəni bunu yalandan eləmək olar ki, siz danışıq prosesində, yəni telefonda durub onu yoxlayası deyil, bir şey eləyəsi deyil ki, sizə axıra qədər qulaq assın və maraqlı gəlsin, çoxdur. Yəni özünüzdə verin şey belə güvənən şəkildə danışırsınız, deyirsiniz. Yəni yalandan pul deyəndə onu demir ki, siz onlara konkret yalandan abonement eləməlisiniz. Siz onlara konkret deməlisiniz, sizin planınız nədir və siz onu neçə satırsınız. Pul demək odur ki, siz confident olmalısınız və öz danışdığınız şeylərdən biləsiniz nə danışırsınız və onun smyslı, yəni ki, onun arxada yeri olsun da, yəni ki, belə boş-boşuna danışmayasınız. Onlar bilsinlər ki, siz bilirsiniz nədən danışırsınız da, yəni ki, elə belə şeydir, mən də özüm də elə, məsələn, bilmirəm, elə öyrənirəm, elə bir hiss verməlidir, ona başa düşdünüz. Yəni ki, əgər siz zəng eləyirsinizsə ora, belə deyim də, deyə bilərsiniz ki, mən indi başlayıram lap, hə? Amma ki, deyə bilərsiniz, mənə əvvəl bu sahədə biz çox işləmişik, ya da başqa bir, nə bilim, şeydir, produktu satmışıq başqa saytdan, hansısa bir başqa sayt tapın ki, satan, görün, Similarweb-də və s. yoxlayın, görün, saytın şeydir, girişi çox olan, trafiki çox olan bir şey. Deyin ki, məsələn, bununla biz şey eləyirdik, ya mən özüm onların işçisiydim, məsələn, onlar üçün mən aparırdım tüm marketingi, indi mən özüm üçün açıram, belə-elə. Yəni, min dənə belənsiz şey demək olar. Əsas odur ki, görsünlər ki, siz bilirsiniz, nə danışırsınız. Və siz verirsiniz ki, siz nə seyirəcəksiniz, sizə görə, yəni vaxt ayırıb təzə bir sistem açmaqlarına dəyər. Həmişə tutmur, amma tutur.
Onlar sizə görə təkcə bir dənə sistem açacaq ki, siz üçün də onlar heç nə etmirlər əslində burada. Ona görə sizlə danışmağa bir dənə şey itirirlər ki, onlar vaxt itirirlər ki, sizlə danışmalılar və sizlə hansısa bir o bir dənə layihə kimi onun üstündə işləməlidirlər ki, sizə də satsınlar, siz də onların onlar sizin adınızdan satsınlar onu. Təkcə ona görə vaxt itirməlidirlər. Amma onlar itirmirlər işini. Elə ki, onun üstündə siz onu onlara zakaz gəlir, onlar zakazları proses edib satırlar müştəriyə. Ay sağ olun. Hə, yəni ki zakazları siz ötürəcəksiniz onlara ki, onlar da birbaşa göndərəcəklər müştəriyə. Yəni onların itkisi təbii ki bir telefonda vaxt şeydir, bir araşdırmaqdır. Bir də təbii ki onlar bu sistemi tətbiq eləsələr itki olacaq onlar üçün. Amma bu siz ona siz burada satış bazarına artıq Ruslan bunu da yaxşı bilər. Çünki Ruslan dəhşət güclü satış adamı əslində. Yəni bu barədə indi nəsə daha şey çıxmayım. Bu satış bərabərliyiniz burada olmalıdır. Siz onu başa salandan sonra o başı burada görsün, bir şans görsün ki sizlə olmasa belə bu başqaları ilə bunu eləmiş ola bilər və bu çox deyək ki gəlirli bir özü üçün bir kanal açmış ola, satış kanalı açmış ola bilər. Yəni mütləq deyək ki birbaşa 1000 dənə, 10.000 dənə bir dəfəlik satmış olsun ya 100.000 dənə bir dəfəlik satmış olsun produktdan və bu yolla da şey eləyib işçiləri götürüb onsuz da anbarı var, onsuz da bunlar stoklayırlar və o cür birbaşa göndərməklə poçtla və s. danışsın, yerinə yetirsin. Yəni siz onu inandırmalısınız sadəcə olaraq ki bəs belə bir şey tətbiq eləyə bilərsiz. Türklərlə eləmək daha şeydir. Çünki türklərlə mən şəxsən özümdə olur ki, mən neçə dəfə düzdür, birbaşa zəng eləmək yox, tanışlıqla olub ki, hansısa bir məsələn adamı tanışır deyək ki, hansısa bir şeyin istehsalçısıdır, bir produktu, mən detallara getmirəm, demək istəmirəm nədən söhbət gedirəm imminoy. Türkiyədən deməli rahatdır. Mənə şəxsən həmişə rahat olub Türkiyədən şeyləri eləmək, dropshipperlər topdan satanı dropshipperə çevirmək özümüz üçün. Çünki onlar bir növ elə və özləri də ölkə daxilində çox şeylərdə rəqabətdədirlər. Çoxsu heç başı ölkədən xarici fikirləşmir. Yəni o barədə bir şey də yoxdur. Ancaq ölkə daxilində lokal bazarı fikirləşirlər. Belə bir kanal olanda onlara dəhşət güclü bir şans kimi gəlir ki, ayda mən qabağa düşəcəm. Yəni ona görə də onları cəlb eləmək mənə şey olub, daha asan olub. Düzdür, tanışdıqla olub. Yəni ki, birbaşa tanımadığım şirkətə zəng eləməmişəm. Mən deyiblər ki, məsələn, filan kəs var, filan məsələn, şeyin istehsalçısıdır və s. beləncə olub, amma mənə beləncə olub. Mən demək, belə rahat olub Türkiyədə. Amma deməzdim ki, başqa ölkələrdən çətindir və s. Yəni mümkündür. Və sadəcə olaraq siz onu axtarıb, tapıb, zəng eləyib, danışıb, inandırmalısınız, başa salmalısınız ki, belə bir şey var. İndi sual yaranır ki, bəs hardan bilək ki, bunun satdığı məhsul keyfiyyətlidir, bunun satdığı başı satarkən deyək ki, bu müştəri xidmətləri bunun şeydi vaxtı-vaxtında göndərir yoxsa yox, belə şeylər, belə suallar yaranır. Bunun üçün də əgər siz birbaşa dropshipperin özü ilə danışırsınızsa, onda mütləq əvvəlcə bir onlardan produkt istəyə bilərsiniz ki, sizə ekzemplər kimi göndərsinlər. Siz baxasınız onun keyfiyyətinə. Bəziləri deyə bilər ki, yox biz şey eləmirik. Hasılar gücü biraz belə loru dedik seçişi bilər. Yəni çox bunların şey satıcıları var. Ola bilər ki, şey eləməsinlər ki, yox belə şey göndərməyəcək, amma əksəriyyəti göndərəcək. Keyfiyyətinə baxasız deyə. Bir də ki, çəkinməyin onlardan istəməyə ki, onlar sizə onlara deyin ki, sizin əvvəlcədən işlədiyiniz, indiyə qədər işlədiyiniz şirkətlərdən bir neçəsinin adını deyin bizə. Biz mən zəng edib onlardan referans almaq istəyirəm. Yəni öyrənmək istəyirəm ki, sizlə olan təcrübələri necədir. Beləcə. Onlar da ki, onu deməlidirlər. Deməsələr artıq bu pis bir şeydir. Yəni ki, onu da heç başı yadan çıxardın həmin dropshipperi. İstir toptancı olsun, eyni şey var, referans almaq məsələsini onları şeyləyin, qoy kontaktlar versinlər sizə, zəng eləyin, öyrənin. Zəng eləyəndə də həmin adamlara o dəqiqə deməyin ki, bəs bu necədir və s. belə elə. Çalışın elə suallar soruşun ki, o adam bunu desin, yəni nəsə bir mənfi cəhətini sizə demiş olsun. Yəni məsələn, deyək ki, birinci növbədə onu qeyd edin ki, ona deyin ki, siz əmin olun ki, bu qalır, yəni bu şey konfidensial qalacaq, bu danışıq konfidensial qalacaq. Öz aramızda. Öz aramızda qalacaq, təbii ki. Bu mənə sadəcə siz kömək eləmiş olacaqsınız ki, bilin bu dropshipperimi ya topdan satıcını mı seçirəm yoxsa yox. Yəni bunu əvvəlcədən şey eləyin. İkinci məsələ də ki, elə sualları verin ki, məsələn üçün bir dənə şey mənə xüsusiyyətin deyin ki, ya ən narazı olduğunuz xüsusiyyətini deyin. Yəni həmin şey topdan satıcının bir dənə xüsusiyyətini deyin ki, məsələn başqa topdan satıcı onu ondan daha yaxşı eləməyinə sizi cəlb edə bilər. Yəni belə-belə suallar məsələn siz
şey mənfi yönlərini araşdırmağa yönəli suallar soruşmaqla nəsə ala bilərsiniz onlardan. Ən azından danışıqdan hiss edə biləcəksiniz ki, aha bu şeydir. Çünki siz xaricdə adətən belə olmur. Azərbaycanda kimi deyil ki, ay yox, bu şeydir, ayıbdır, mən ona pis şey verim də, hələ deyil də. Onlar özləri şeydir, çünki onlar özləri də kiməsə zəngirlər normalda və hamı bir-birindən bir şeydir, belə öyrənir deyənə şey, düzgün adətən feedback verirlər. Fadiz başa düşürüz ki, dropshipping metodunu istifadə edəndə dropshipperlər danlar alır, zakazlar götürürlər və müştərilərin danları gəlir dropshipperlərin özlərinə. Bəs elə metod var ki, bu adamlar deyir ki, mən özüm istəyirəm dropshipping-dən istifadə etmək. Mən necə edə bilərəm ki, bütün o adamların danlıları gəlsin mənə, ki, mən o danlıları yığım, onunla da bəlkə də nəsə analiz edeyim, bilim ki, hansı produktlar daha yaxşı satılır, hansı produktlar daha pis satılır. Bax, şey, onu edə bilərəm ki, özüm bəlkə bir website açım, o website-in içərisində həmin ki, produktları yəni dropshipping metodundan işlədim, öz saytımdan satım. Yo, əlbəttə, əlbəttə. Ümumiyyətlə, onu deyim ki, istəyir eBay-də satasız, istəyir Amazon-da satasız, istəyir öz saytınızdan satasız, hamısında statistikasına tam olaraq görə bilərsiniz ki, hansı daha çox satılır, hansı şey olur, nə qədər insan baxıb, neyini bilir, bunların hamısını göstərilir. Öz saytınızdan şey eləmək istəyirsinizsə, yaxşı point deyir, yanlışqan olsun. Öz saytınızdan eləmək istəyirsinizsə, bu təbii ki, sayt yaradılmalıdır, sadə bir şey. Sayt yaradanda siz CMS-lərdən, yəni ki, content management platformalarından, sistemlərindən istifadə eləməyi biz məsləhətdir. Məsələn, Magento-dan istifadə edə bilərsiniz, PrestaShop-dan və s. Amma sırf dropshipperlərə fokus olan, dropshipping-dən fokus olan və bunu asanlaşdıran platforma kimi ən asan metod Shopify-dir. Shopify-ın deməli sistemi belədir ki, o sizə hazır saytı verir və AliExpress-dir və s. bir çox belə dropshipping şirkətləridir ki, şirkətlər deyim, dropshipping-lə əlaqəli olan şirkətlərdir ki, onlarla API-yi yəni rahat qoşulmaq olur, belə deyək, zakazlar birbaşa gedir onlara və siz ortada heç vasitəçilik belə eləmirsiniz və s. Və Shopify-ın yəni ən üstün cəhətlərindən biri odur ki, hər şey üçün dəhşət asanlaşdırır da, yəni sadəcə açırsınız, işləyirsiniz və çox-çox üstün şeyləri var ki, məsələn, Facebook-da da store yaradır sizin üçün və s. Amma şey, minusu odur ki, bu təbii ki də buna havayı eləmir. Siz elə bir ki, hər satışınızdan müəyyən qədər faizi Shopify-a ödəmiş olursunuz. Yəni bunların qarşılığında, yəni siz belə deyir ki, məsələn, saytı düzəltdirdim, 300 verdim, 500 verdim, 1000 verdim, saytı düzəltdirdim, hazır eləmiyə özüm yığdım məsələn üçün də və başladım da pul verim, elə deyil. Bura siz səhv eləmirəmsə Shopify-da mən özüm istifadə edirəm, mən Shopify-a. Səhv eləmirəmsə aylıq da verirsiniz. Aylıq da verirsiniz. Hə, aylıq da verirsiniz. Üstə gəl faiz verirsiniz. Amma faiz az olur. Elə Shopify-da niyə görə çox çox yəqin bəzilərimiz bilirik ki, çox məşhur şirkətdir. Ona görə ki, faizi normal alır ki, çox almır, çox az alır və əsas olaraq gəliri odur ki, sizə aylarda hər ay onlara subscription fee verməlisiniz. Əslində nə bilim, Ruslan, az alır məsələsi, versən çox baxır produkta idi oradan. Məsələn 2% belə alsa, çünki o bütöv qiymətdən alır deyə. Başa düşdün? Sənin əgər orada marjinin azdırsa, onda ola bilər ki 2% məsələsi, məsələn 2% qədər böyük. Çünki təkcə Shopify-a vermirik də. Biz payment gateway veririk, yəni ki ödəməni qəbul eləmək üçün, kart ödəməsi üçün orada nə bilim, baxır ölkəsində 1.5% birinə gedir. Ya ölkədən ölkəyə dəyişir, 2.5% verir. Üstəlik isə cent belə-belə şeylər, yəni transaksiyalara pullar gedir, üstə elə bu zat belə elə. Təbii ki, riski başlayıb öyrənmək istəyirsə Shopify. Yəni başqa şey fikirləşməyin, yəni budur. Başa düşdünüz? Yox, biraz daha təcrübəlisinizsə Shopify qoyursunuz bir qırağa. Təbii ki, işləyirsə niyə qoyasınız? Yaxşı gedirsə, yaxşı gedirsə zəncə əvvət eləmirəm. Amma özünüzün açmağınız daha da, belə deyək ki, məsləhətlidir ki, sizə daha çox, belə deyək, flexibility nədir? Sən oradan biləcəksən. Şeylər... Sən nə yazar? Daha çox belə şans verir ki, müxtəlif fikirlərinizi reallaşdırasınız başqa yəni platformalardan istifadə edəndə. Magento kifayət qədər yaxşıdır, PrestaShop da həmçinin. Başqa bir şey, aha, dropshipping-in bir dənə də məsələsi var ki, əgər siz topdan almaq, sizin topdan almaq pulunuz varsa, malı, amma
ambar düzeltmək istəmirsinizsə, onu Azərbaycana gətirmək istəmirsinizsə topdan aldığınızı, ki bilirsiniz ki problemlər yaranır müəyyən qədər, onlara və Azərbaycandan göndərmək istəmirsinizsə, deyək ki alacağınız mal Kitaydadırsa, elə Kitaydan da, Totson dropshipping metodundakı kimi, Kitaydan da birbaşa müştəriyə göndərtdirmək istəyirsinizsə, amma ki satan, o tapdığınız topdan satan şirkət, yəni topdan satıcı şirkət dropshippingə razı deyilsə, belə bir alternativ metodu var. Bu da necə mən keçən videoda biz danışanda Amazon Fulfillment servisindən danışmışdıq. Bax, sırf Fulfillment servisi deyə bir şey var. Başa düşdünüz? Fulfillment servisi, yəni göstərən şirkətlər var. Bundan ən məşhurlarından biri və ən məsləhət görənlərdən biri də China Division deyə birisi var və bu demək olar ki, dropshipping-i reallaşdırmasının hər şeyi yerdə sizin üçün. Sadəcə gün onun saytına baxın, yəni hər bir şeydir, razılaşmanızdan asılıdır. Hər cürə şərait yaradır ki, tək ki siz işləyəsiniz, nəyin yeri bu deməli? Siz deməli pulun topdan verirsiniz, deyək ki, məsələn, topdan satıcı deyir ki, mən ancaq 1000 dənədən aşağı mal satmıram, mənim limitim tutar. Ki 1000-dir. Siz 1000 dənə alırsınız, onu adres kimi göndərtdirirsiniz China Division-a. China Division-ın da əvvəlcədən aşağı razılaşırsınız, orada profilatsız və s. China Division onu qəbul edir, müəyyən bir məbləğ qarşılığında, transaksiyadan olan məbləğ qarşılığında əsasən, yəni yəni razılaşmadan asılı olaraq dəyişmiş ola bilər. Yəni, bax, saytda nə yazılırsa, qiymətlər və s. Əmin olun ki, yox, bu belə yazılır, belədir, yəni belə deyil. Siz danışıqdan çox şey dəyişdirə bilərsiniz, danışıqdan çox şey asılı ümumiyyətlə bu sahələrdir. Deməli, China Division alır malları, sonra da siz zakaz qəbul edəndə, yəni satanda malı, bu topdan satıcıya yox, eyni edəcə bayaq dediyimiz metodla dropshippingdə dropshipper bir növ fulfillment şirkəti olur da bir növ sizin üçün. Siz zakazı, yəni sifarişi göndərirsiniz bu China Division-a, o da paketləyir və s. göndərir malı birbaşa sizin müştərinizə, sizin adınızdan. Və bunun kimi bir çox belə şirkətlər var, təkcə China Division deyil. Bu China Division o qədər gözəl inkişaf edib ki, biz necə hər bir nöqtəsinə qədər atdıq ücret görüblər, proses ərzində təcrübələri çoxdur, yəni ki, burada insanlar üçün problem yaranır, burada problem yaranır, bunu da sadələşdirək, bunu da sadələşdirək, bunu da sadələşdirək, ona görə çox-çox ideal bir yəni, vəziyyətə gətirib çıxarıblar. Eyni şeyin başqa ölkələrdə olan versiyaları da var, Fulfillment şirkətləri, adı Fulfillment gedir, yəni Fulfillment Companies axtarsanız, Google-da, ölkənin qabağında yazsanız, yəni tapa bilərsiniz, müəyyən qədər, hər ölkədə müəyyən tapa bilərsiniz. Belə bir metod da var, bu da sadədir. Qaraçə, yəni bütün indi bu dediklərimiz odur ki, nə isə bir şey satmaq üçün xaricdən alacağımız, topdan alacağımız bir şeyi satıb, onlayn satmaq üçün Azərbaycana mütləq gətirib, artıq ambarda saxlayıb, işçilər tutasız ki, onu paketləsin, masaya göndərsin, bu qədər çətin proses keçmişdə qaldı, bu artıq bu keçmişin şeyidir, indi də var əlbəttə, yəni elə o da işləyir, bu da əla metoddur, prosto biraz daha yüksək artıq təcrübə yığandan sonra, 200 yaşı gedəndən sonra olması bir şeydir. İndi daha sadə metodlar var ki, birbaşa başlaya bilərsiniz, bu da ən sadə metodlardan biri də elə dropshippingdir, bundan danışdıq videoda. Əgər bu ödəmə, zad, şirkət zad məsələsi, hansı şirkətin adından eləmək lazımdır və s. bunu bilmək istəyirsinizsə, keçən dəfəki videomuzun ən sonunda, bax bundan danışmışıq, orada necə Amerikada, Delaware ştatında şirkət açmaq olar, ondan danışmışıq Dubayda açmaq və s. Dubayda açmaq mən işləməmişik, amma ondan da, yəni, offshore zonalarda şirkət açmaqdan danışmışıq, eləcə də Azərbaycanın özündə. Yəni, bu cür, əsasən, ən yaxşısı da Stripe Atlas metodudur, onu da orada qeyd etmişik. O videonun axırına baxın, orada öyrənə bilərsiniz. Bu qədər. Çox sağ olun izlədiyinizə görə. Və yenə də qeyd edirəm ki, bu videonu biz həm Ruslanın profilində, həm də Zeyn, yəni həm Razda Official Azərbaycanda paylaşacağıq, həm Zeynix-də paylaşacağıq ki, hər ikisində insanlar, izləyicilər görmüş olsunlar və əgər istəyirsinizsə ki, bu cür içərisində bir iş başlayıb, başlamaq üçün alışıb yanan o insanlar üçün bir işi ucu, əgər tapa bilmirlərsə belə deyək, işi ucu göstərəsiniz, bir pay sahibi olmaq istəyirsinizsə bunu da paylaşın videonu, onlar da görsünlər. Çox sağ olun. Sağ olun.